Sözüm Axşamın sənə. xeyir olsun ələvə. Tovuz rayonunun Qoyula şəhəri Mustafa Məsrət Tirmanoğlu. Bizim bu Tovuz rayonunun işıq müdürü Kemal Kəmalə xanım. xanım deyir ki, bizim 925 600 manat. 925 manat. 67 qəpik. 925 Ev manat başına pul pul istəyir bizdən. istəyirlər ki, deyir ki, bunu gətirməsən sən işığını, mən də bax bu sıfatda mənim evimi görürsünüz, evim bax heç 600 o dediyi qiymət məqbəli pulu yoxdur. Bax, Mən hardan evlərə bax, bax. gör bax bunu Bax, gündəyəm. Mən generatorla qidalanlıq şunurlara baxın. Aysa, Generator hansı motordan, devirdir? motor. Əsgər böyüdürük biz burada hamımız. Şıx motor. Cənab Mən ona deyirəm. prezidentimizin bundan xəbəri yoxdur. Yoxdur, Cənab yoxdur. prezidentimiz bilməlidir Bəli. ki, belə bir Yaşayış. yaşayış var. Burada cəmaat işığı müdürü Kemal xanım da Xanım deyir ki, bizimcidir. transformatorumuz deyir, var deyir. Bütün deyir, Işığınızı texnikalarımız da pulunu var, ver. hər şeyimiz var. Gətirmişik. İcra başçısı da deyir ki, gedin işığınız düzələcək. Biz bərgəllik. Bax, Potkada yaşayır yazıq cəmaat. Bax, Biz bax, də bax, bax, hamımız. bax, Bax, hamısı o. bak günü yaşayır. Bax, Bak. o birisi kərpiçdən olan evdir, yazıq içində yaşayır çadırla. Biz hardan alaq bu 925 manat 67 qəpik. Bax, hal-hazırda o da töküb eləcə nə pis yox. Daşını hələ damını qurduramayız. Biz oma kimi qurdurub içində Bu da qalır. köçəmir. Bax, çıx gəlsə bu da köçəcəm. Buna bak. Hə, hal-hazırda bax Baksana. budur evdir. Para evdir yazıq. Bir Köçüb. otaqla. Bir otağını bu ağlayıb ağzını çıxıb gedib Çıx pəhləliyə. dərdindən gedir. Çıx Nə dərdindən hamısı pəhləliyə qaçır deyir. Gün 10 manat işləm. 10 manatı mən hardan alım o boyda pulu? Xahiş edirəm bununla İmkansız bağlı bizə ola, kömək elə. Vallahi əsgər böyüdürük burada. Nə Burada deyim, nə əsgər qulum. böyüdürük, has günə böyüdürük bizi. Cənab prezidentimizin bunun xəbəri yoxdur. Ona da Kəmalə xanım deyir ki, nə var, bir dəfəri bu işi həll edin. Baxın görün bu evlərdə şıx var mı? Xahiş edirəm baxın, bax. Transformator yox. Sərhalıqdır bura. 10 minlik başımızın üstündən gedir. Amma bizim şığımız yoxdur. Bununla bağlı xahiş edirəm bizə köməkdarlıq eləyəsiniz. Bu boyda ailə yaşayır burada. Baxın. Bax, baxın. Çəkirəm. Bax, bax. Bax, hələ bu evlərin dalında da evlər var. Varsa 17 nəfər bir yaşayış var bu dəqiqə. Hal-hazırda 17 nəfər. Xahiş edirəm köməkdarlıq eləyəsiniz. Heç bir evdə şıx yoxdur. Sərhalıq. Bizi də nə burada 10 minlik gedir. Bir də bu metol yaşar deyilənin. Yatağına doğru şıx gedir. Bizi 10 şığı var. Qalan bu boyda insanın şığı yoxdur.